Respublikaçılar Partiyasından Amerika Birləşmiş Ştatları prezidentliyinə namizəd Donald Trump kiçik Robert Kennedy-ni öz administrasiyasına qəbul etməyə hazır olduğunu açıqlayıb. Siyasətçi bu barədə CNN telekanalına müsahibəsində bildirib, əlbəttə ki, onun dəstəyini almaqdan şərəf duyardım deyə Trump bildirib. Qeyd edək ki, prezident seçkilərində müstəqil namizəd kimi iştirak edən kiçik Robert Kennedy namizədliyini geri götürmək niyyətindədir.